Məhsulun vaxtında və etkisiz yığımında aqroservislərin rolu böyüdür. Aqstafa rayonunda fəaliyyət göstərən aqroservis məhdud məsuliyyətli cəmiyyəti də fermerləri texnika toxumla, əhalini isə unla təmin edir. 2012-ci ildə Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilən Aqstafa Aqroservis Məhdud Məsuliyyətli Cəmiyyətinin əsas fəaliyyət növü kənd təsərrüfatı məhsullarının istehsalı üzrə xidmətlərin göstərilməsidir. Burada Almaniya istehsalı olan 75 traktor, qoşqu və digər texnika var. Müəssisə 14 min hektar sahəyə xidmət göstərmək gücünə malikdir. Aqroservisin ixtiyarında 3 mobil servis maşını da var. Bu avtomobillər istənilən yerdə texnikaya xidmət göstərmək üçün zəruri avadanlıqla təchiz edilib. Müəssisə müqavilə əsasında sahibkarların məhsulunun əkilməsindən, aqrotexniki qulluq göstərilib, yığılan məhsulun ambara təhvil verilməsinə qədər bütün xidmətləri göstərir. Bundan əlavə, aqroservis müqavilə əsasında özünün icarəyə götürdüyü əkin sahələrində kənd təsərrüfatı məhsulları istehsal edir. Müəssisənin istehsal etdiyi buğdadan yüksək keyfiyyətli un üyüdülür və əhaliyə satılır. Səpdiyimiz taxıl yüksək keyfiyyətli buğda toxumundan səpilmişdir və əldə edəcəyimiz məhsul un məhsulları üçün tam yararlıdır. Ölkə başçısı Cənab İlham Əliyevin taxıl və un məhsullarına tətbiq olunan əlavə dəyər vergisini ləğv etməsi biz sahibkarları çox sevindirir və bu sahənin inkişaf etdirməsini daha da rahatlandırmışdır. Ötən il isə aqroservisin toxum anbarı və un dəyirmanının tikintisinə başlanıb. Dəyirmanın tikintisi artıq sona çatmaq üzrədir. Nurəddin Rzayev, Almənbət Nəbiyev, Göyül Qasımova, Xəbərlər. Bugün Azərbaycanda gənc